Oktyabr 22-sində səhər saatlarında Ermənistan ərazisindən Azərbaycan ərazisi əməliyyat taktiki raket kompleksindən ballistik raketlə atəşə tutulub. Düşmən tərəfindən səhər saat 7 radələrində Siyazən rayonu istiqamətində 3 raket, saat 9 radələrində isə Qəbələ rayonu istiqamətində 2 raket və Kürdəmir rayonu istiqamətində 1 raket buraxılıb. Ermənistan silahlı qüvvələrinin hədəfi dinc əhali və mülki infrastruktur olub. Düşmənin raket hücumu nəticəsində tələfat yoxdur.